Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin, hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Ermənistanı nə gözləyir? 5 aprel görüşünün gizli tərəfləri. Ermənistan-Avropa İttifaqı ABŞ formatında keçirilən Brüssel görüşündə İrəvana maliyyə yardımın edilməsi qərar alındı. Rəsmi açıqlamaya görə, Avropa İttifaqı Ermənistana 270 milyon avro, ABŞ isə 65 milyon dollar pul ayıracaq. Bu yardım 4 il ərzində davam edəcək. Belə görünür ki, görüş Qərbin təqdim etdiyi kimi iqtisadi məqsəd daşıyıb. Halbuki görüşdən öncə yayılan məlumatlar Brüsseldə Avropa İttifaqı və ABŞ-ın Ermənistanla hərbi pakt imzalayacağı yönündə idi. Sual yaranır. Brüsseldə nə baş verdi? Rəsmi açıqlamalar hər şeyin iqtisadi dəstəkdən ibarət olduğunu göstərsə də, burada xüsusi bir məqam var. Məsələ təkcə maliyyə yardımının edilməsi olsaydı, o zaman bu qədər həngaməyə nə ehtiyac var idi? Əgər məsələ doğrudan da yalnız bir neçə 100 milyon avronun ayrılmasından ibarət idisə, bu formatda görüşün keçirilməsi şübhələr yol açır. Onsuz da hər il Avropa İttifaqı və ABŞ-dan Ermənistana müəyyən məbləğdə yardımlar ayrılır. Bu dəfə də eyni addım atılan, doğrudan da məsələ iqtisadi dəstəkdirsə, bu yardımların miqdarı artırıla bilərdi. Bu məqamlar hər şeyin rəsmi açıqlamada deyilən kimi olmadığını göstərir. Bəllidir ki, görüşdə Ermənistanla Qərb arasında hərbi paktın imzalanması müzakirə olunub. Sadəcə olaraq, bu planlar bir neçə 100 milyon avroluq yardımla gizlədilir. Politico saytının təqdim etdiyi sənədlər bunu təsdiq edir. Bu sənədlər görüş ərəfəsində Ermənistanın Avropa İttifaqı və ABŞ-a Azərbaycanın silahlanmasına dair sənədlər təqdim edib. Bu, Ermənistana lazım olan silah sursatın təmin edilməsi məqsədi daşıyır. Brüssel görüşündən bəhs edən sayt yazır ki, Ermənistan hökuməti Rusiya ilə əlaqələri kəsməyə çalışır. Şübhəsiz ki, 5 aprel görüşündə hərbi hədəflər əsas gündəm olub, iştirakçılar bunu iqtisadi gündəm ələ gizlətməyə çalışsalar da. Ermənistanın qərb tərəfindən nəzarətə götürülməsi və bu ölkə üzərindən Cənubi Qafqaza müdaxilə etmək planı əvvəldən mövcud olub. Bu planı iki mərhələyə ayırmaq olar. Birinci mərhələdə Ermənistanın Gürcüstan üzərindən Qara dənizə çıxışını təmin etmək idi. Tbilisidə baş verən inqilab ssenariləri də bu plana daxildir. İkinci mərhələ Ermənistanın tamamilə qərb tərəfindən nəzarətə götürülməsidir. 44 günlük müharibədən sonra qərb ikinci planının praktiki olaraq işə salıb. Təsadüfi deyil ki, ABŞ-ın regionda ən böyük səfirliyi Ermənistandadır. Bu diplomatik korpusun 2000 nəfər əməkdaşı var. Bununla yanaşı, Amerikalı hərbi instruktorlar, Pentagonun nəzarət etdiyi xüsusi hərbiləşdirilmiş strukturlar Ermənistanda fəaliyyət göstərir. Brüssel görüşü də bu planın genişləndirilməsinə hesablanmışdı və məlumdur ki, hər şeyi iqtisadi yardım adı altında gizlədən Qərb Ermənistanın silahlandırılmasını müxtəlif formalarda davam etdirəcək. Göründüyü kimi, 5 aprel görüşü ilə Ermənistan Qərbdən asılı vəziyyətə düşdü. Bu o deməkdir ki, İrəvan Qərbin diktəsi ilə hərəkət edəcək. Baş verənlər fonunda tarixi sevr müqaviləsi yada düşür. Bir əsr öncə ermənilər müxtəlif vədlər qarşılığında Osmanlıya qarşı müharibəyə girdi. Lakin həm məğlub oldular, həm də onlara verilən vədlər yerinə yetirilmədi. İndi də analoj hal yaşanır. Özünü tələyə salan Ermənistan bir əsr sonra da qonşu ölkələrə qarşı istifə edilir. Bütün bunlar Ermənistanın da Ukrayna, Suriya, Livan kimi ölkələrin taleyi ilə üzləşəcəyini deməyə əsas verir. Çünki Ermənistan üçün ən yaxşı təhlükəsizlik modeli Azərbaycanın təklif etdiyi sülh modeli olsa da, İrəvan bundan imtina edərək qərbdən mədəd umur. Bu da Ermənistan üçün ağır nəticələrə gətirib çıxaracaq, ciddi problemlər yaradacaq. Yeni müharibə və Qarabağı itirmək qorxusu. Ermənistanın gələcəyi belə dumanlı olduğu halda, Azərbaycanla yeni müharibə Rusun avtomatının nəzarəti altında Xankəndinə qayıtmaq xəyallarını gerçək kimi təqdim edib. Millətin son 4 ildə etdiyi qəhrəmanlığın heçə gedəcəyini iddia etmək zərərlidir. Son aylar qəribə siyasi trend müşahidə edilməkdədir adına yeni müharibə və Qarabağı yenidən itirmək qorxusu demək olar. Ermənistan bir neçə silah alır, sərhədə bir az qotur əsgər toplayır, cəmiyyətdə müəyyən qismi ayaman yeni müharibə olacaq havası yaradırlar. Arasıra siyasətdən uzaq, amma vətənin taleyinə yaxın adamlar da soruşurlar.
Yeni müharibə ola bilərmi? Mən yox deyirəm, çünki məsələn, elə əgər söhbət sərhəddən gedirsə, uğrunda müharibə aparacaq ərazimiz yoxdur. Kəndlər məsələsi həll ediləcək, Prezident Əliyev Ermənistanda haqqımız olacaq bir qarış ərazi buraxmayacaq. Bunu bilmək üçün politolog olmaq lazım deyil. Prezident də dəfələrlə vurğulayıb ki, Azərbaycan nə yeni müharibə istəyir, nə yeni savaşa hazırlaşır. Erməni təxribatlarına gəlincə nə qədər ki, sülh müqaviləsi yoxdur, belə gərginliklər həmişə olacaq. Hansısa əməliyyatlar da mümkündür, amma bu müharibə deyil. Biz Cənubi Qafqazda say üstünlüyü olan xalq olsaq da, ətrafımızla müqayisədə çox azıq. Keyfiyyətli artım bu xalqın gələcəyinin qarantı olmalıdır. Verdiyimiz itkilər yetər, torpaqlarımız şəhid və qazilərimizin qanı hesabına işğaldan azad edilib. İndi Xan kəndində yanan işıqlar bizimdir. İtkilərimizin yerini doldurmaq barədə fikirləşməliyik. Bir quşun yumurtası hündürlükdən düşüb qırılanda ona quş ürəyi ilə təəssüflənir, göz axtarır. Bir ağac küləkdən qırılanda insan övladı üzülür. Savaşda bir övlad itkisi görün nədir də? Müharibə trendi ənin içində bir başqa qorxu da var. Rusiya Paşinyanı aşıracaq, erməniləri Xankəndiyə və Qarabağın digər yerlərinə qaytaracaq ki, sülh məramlıları az qala əbədi torpaqlarımızda qalsın. Bunu ermənilər buradan rədd olub gedəndən ən müxtəlif adamlardan eşidirik. Bu iddiaları bir mənalı rədd etmək çətindir, çünki mübahisə şübhə doğuracaq məqamlar var. Rusiya istəmir Qarabağdan çıxsın, Ermənistanı itirməmək üçün erməniləri Xankəndiyə qaytara bilər və s. versiyaların yaşamaq haqqı var. Amma bəs reallıq. Xankəndi haqda 2020-ci ilin noyabr razılamasından sonra bəlkə də ən pessimist yazıları mən yazmışam. Bəzən hətta bizim orada olmamız imkansız, mümkünsüz deyərək. Nə oldu? Xankəndidə parad da oldu, prezident seçkisi də. Son Novruzda prezident mərkəzi meydandan, zəfər meydanından bayram tonqalı yandırdı. Separatçıların bir vaxtlar oturduğu binanın sökülmüş ərazisində həm də. Bu mesajın mənası sizcə bir tonqaldırma, səbəb bir bayramdırma. Bu mesaj ancaq hələ də İrəvanda revanş istəyən axmaqlaradırma. Rusiyaya, İrana, Fransaya, ABŞ-a da göndərmən mesaj deyilmi? Ermənilərin xəyanət etdiyi, qanımızı tökdüyü torpaqlarda qalmaları üçün Azərbaycan hər şey etdi. Şərti də bu idi, silahı yerə qoyun, Azərbaycanın bayrağı altından keçin. Ermənilər razılaşmadı, silahlıları gəbərdi, separatçı liderləri qandallandı, digərləri də rədd olub getdilər. İndi İsrail kimi dövlət Qəzzanın şimalına qaçqınların qayıtması üçün qoyduğu şərtə baxın, 18-50 yaş arası kişilərin qayıtması qadağandır. Rusiyanın ermənilərə torpağımız işğal etmək üçün hansı yardımlar etdiyini unutmaq olmaz. Bu da bir tarixdir. Amma tarix yerində sayan əsgər deyil. Tarix andıra qalmış geosiyasi maraqların tələbinə uyğun hər ay, indi isə az qala hər günlə dəyişə bilən dəngələrdir. Azərbaycan 30 il əvvəlki ölkə deyil, indi onun topxanası ilə bərabər topu da, uzaq vuran raketi də, təyyarəsi də, puası da var. Dünyada sözünə qüvvət verəcək dövlətlər də Türkiyə kimi arxalanacaq qardaşı var. Rusiya faktoru bu bölgə üçün çox önəmlidir. Onun dünən müttəfiqi olanlar indi xəyanət içində çırpınırlar. Ermənistanın gələcəyi belə dumanlı olduğu halda Azərbaycanla yeni müharibə Rusun avtomatının nəzarəti altında Xan kəndinə qayıtmaq xəyallarını gerçək kimi təqdim edib. Millətin son 4 ildə etdiyi qəhrəmanlığın heçə gedəcəyini iddia etmək çox zərərlidir. Rusiya təhlükəli düşməndir, onu son 2 ildə bütün dünya bir daha gördü. Aydındır, indi Rusiya-Azərbaycan münasibətləri üzərindən danışmaq asandır, tabular yoxdur, tirajlı mövzudur. Kim nə düşünür onu danışmaqda da sərbəstdir. Amma yaxşı ki, reallığı iki dövlətin lideri müəyyən edir. Qalanları Məhəmməd Füzuli demiş, yoxdan var olan sözdür. Dəhşətli müharibə başlayır, hərbçilərin məzuniyyəti ləğv edildi bir neçə gündən sonra. İsrailin aprelin 1-də Suriyanın Dəməşq şəhərindəki İran konsulluğunun binasını həyata keçirdiyi hava hücumu nəticəsində İran İnqilab Keşikçiləri ordusunun Sepah ikisi general olmaqla 7 üzvü həlak olub. Hadisədən sonra Tehranın qisas bəyanatları artıb, İsrail və ABŞ-ın bölgədəki qüvvələri təşvişə düşüb. 7 Timis
Az ABŞ'ın New York Times gazetinə istinadən xəbər verir ki, İran rəsmilərinin sözlərinə görə Tehran birbaşa İsrailə hücum etmək qərarına gəlib. Amerika mətbuatına açıqlama verən ABŞ rəsmiləri də İranın hücumunun qaçılmaz olduğunu və bunun dəstəklədiyi qruplar vasitəsilə deyil, birbaşa Tehrandan gələcəyinə inandıqlarını bildiriblər. Washington və Təl-Əviv hökumətləri ABŞ və İsrailin aktivlərinin və personalının hədəfə alınma riski altında olduğunu gözləyirlər. Amerika kəşfiyyatının məlumatına görə İran Ramazan bayramına qədər İsrailin diplomatik nümayəndəliklərini kamikadze pilotsuz təyyarələr və qanadlı raketlərlə hədəfə alacaq. İsrail ərazisinə qarşı hər hansı cavab tədbiri, ehtimal ki, mülki şəxslərdən çox hərbi və ya kəşfiyyat hədəflərinə yönələcək. Tehrana yaxın şərqdə gərginliyi daha da artırmamaq üçün Amerika bazalarına və strukturlarına hücum etməmək barədə xəbərdarlıq edən Washington hər ehtimala qarşı bölgədə yüksək hazırlıq vəziyyətindədir. Tehrandan gələn təhdidlərdən dərhal sonra İsrail ordusu yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib, hərbçilərin bütün məzuniyyətləri ləğv edilib və əlavə hava hücumundan müdafiə bölmələri müharibəyə hazır vəziyyətə gətirilib. Hərbi sayıqlığa baxmayaraq, hakimiyyət orqanlarının ictimaiyyətə çaxnaşmaya ehtiyac yoxdur açıqlamaları effektli olmur. İsraillilər generatorlar, ərzaq və nağd pul yığmağa başlayıblar. İsrail mətbuatına danışan bazar zəncirinin sahibləri su və generator ehtiyatlarının qısa müddətdə tükəndiyini, bəzi bölgələrdəki bələdiyələrin isə sakinləri hər cür ssenariyə hazır olmağa çağırdığını bildirib. Əmniyyətə yazır ki, ordunun bəzi təhdidləri neytrallaşdırmaq üçün bölgədəki GPS siqnallarını işlək olmayan vəziyyətə gətirməsi çaxnaşmanı daha da artırıb.